Qusarın Qəhrəba kənd tam orta məktəbi 1989-cu ildə istifadə verilib. Hazırda təhsil müəssisəsində əsaslı təmir işləri aparılır. 462 illik məktəbdə şagirdlərin rahat təhsil alması üçün şərait yaradılır. Uşaqlarımızı gündəyə bilməydik, həm soyuqdan, həm də isitmə sistemi olmadığı üçün çətinlik çəkirdi. İndi Allah şükür, müasir döyüdü, müasir tibli standartlara uyğun olan bizim məktəb tikilib, tam bərbad vəziyyət dediyi məktəb ondan başqa da hamsı küçülər olsun ki təze Avropa Slindhamst xiləri hamsı da çərir. Bütün kənd cəmiatının adından təşəkkürümüzü bildiririk. Üç mərtəbəli məktəb binasında hazırda son tamamlanma işləri görülür. Tədris ocağında fən kabinetləri, kitabxana, kompüter otağı, akt və idman zalları fəaliyyət göstərəcək. Məktəbimizin vəziyyəti çox pis idi. Yəni soyuq otaqlar, e, deməli yarasız halda olan idman zallı, sinif otaqları Keyfətli təhsil qurmaq üçün bizə çoxlu problemlər yaradırdı. Hal-hazırda bizim gördüyümüz kimi məktəbimizdə əsaslı təmir işləri davam edir. Əsaslı təmir işləri tam keyfətli qaydada icra olunur. Dövlətimizin tərəfindən təhsildə böyük qayğı var. Biz bunu e, öz gözlərimizlə gördük. Qusardakı 86 məktəbdən 20-si son 5 il ərzində tikilib. Ümumilikdə son illərdə rayon məktəblərinin 65%-i yenidən inşa olunub və ya əsaslı təmir olunub. Zaur Polatov, Yusuf Məmmədov, Qusar